Alimlər tütündən asılı kimi pis vərdişlərin genetik komponentlərə təsirlərini aşkar etməyə çalışır. Alkoqolizm, piylənmə. Sizcə genetik risklərdən xəbərdar olan insanlar həyat tərzlərini dəyişə bilərlərmi? Cambridge Universitetinin açıqladığı yeni araşdırma bunun o qədər də asan olmadığını göstərib. Çox asanlıqla oturaq həyat tərzi yaşamaq, asanlıqla hazırkı qeyri-sağlam yeməkləri yemək olur. Yəni, belə davranışların qarşısını almaq üçün yalnız məlumatlandırmaq kifayət deyil. DNK şirkətlərindən birinin təsisçisi bununla razılaşır. Biz insanları uzun müddət müşahidə etməliyik. Müdaxiləni necə dəyişdiyimiz barədə insanları məlumatlandırmalıyıq. Lakin araşdırma göstərir ki, bəzi adamlar həqiqətən dəyişir. Helix kimi şirkətlərin məsləhətçisi, Harvard Universitetinin alimi Dr. Robert Green DNK testlərinin daha sağlam həyat tərzinə yol açdığını deyir. Bu, daha çox test təcrübəsindən asılı idi, nəinki onların testdən aldığı mesajdan. Burada maraqlı nüans var. İnsanların öz tüpürcəyini DNK testi üçün göndərməsi və cavab alması. Bu təcrübə onlar üçün çox həvəsləndirici idi. Onları öz sağlamlıqları, risklər haqqında daha ciddi fikirləşməyə sövq etdi. Şəxsi məşqçi aliyyə mənzi qeyri-sağlam davranışları dəyişmək üçün buna davamlı diqqət yetirmək gərək olduğunu deyir. Onlar bir parça tortu yeyir və hərəkət etməməkdə davam edir. Lakin onlar anlamır ki, bu kiçik parçalar onların sağlamlığına və həyatlarına necə təsir edir. Araşdırmalar göstərib ki, DNK-nın nəticələrindən asılı olmayaraq, sizin həyatınıza təhlükə olsa belə, pis vərdişlərdən yaxa qurtarmaq çətindir.